Salam değerli dostlar. Bak, Nizam müəllimlə gəlmişik vətəni isti suya, Kəlbəcərə. Nizam mən burada bir şey gördüm, onu xahiş edirəm mənə bir izah elə. İsti suyun yani köhnə binalar budur. Ha, bura şey mənim isti suyun gözü deyirlər. Əsas su burdan çıxır. Yəni sıraya gələnlər suyun burdan çıxır. İsti su həm içməli sudur, mineral nə də varsa suyu, həm də oynaqlar. Dərb həsəri üçün yığmaq suyu. Həm ona həkim yazılır, həm də içmək. Gündə 3 dəfə 45 dəqiqə, 40 dəqiqə yeməkdən qabaq bu sudan 200 qram içməlisən. 200 qram içməlisən. Və burada görürsünüz, o su axır, çayın qırağında çimirlər. Əgər buna soyuq su qatılmasa, burada çimmək mümkün deyil. Ha, qırağından... Qarı üstü suyu 36 dərəcədir, orada gördün gözündə çimir. Burada gözündə pörşələnərsən. Ona görə də burada çayın suyundan qatıb, çimilir. Hələ yenə də girmək çətindir ora. Mən orada yoxladım, belə əməli başdı, əlim yandı yaz qala. Bax belə. Hələ gəzintimiz davam edir.